Salam hörmətli izləyicilər, xoş gördük hər birinizi RTV kanalında. Əziz izləyicilər, bugün biz çox dadlı bir toyuq hazırlayacağıq. Gördüyünüz kimi bax belə toyuğumuz kət toyuğudur. E, Təmizlənib, doğranıbdır. İçində belə deyək, içalatları zad da var. Ciyarı zadı hamısını doğramışıq. Deməli nələr lazımdır? Toyuq lazımdır, kartof, ondan sonra soğan, 2 baş soğan götürəcəyik, 3 kartof, təbii ki yağ, tomat pastası və belə soyvu sos. Bu çox gözəl, ona tam verir. Təbii ki duz yox da yerində. Yəni biz qara istiotda istifadə edəcəyik, qırmızı istiotda, pul biberdə, duzda. Və başlayırıq indi bunları hazırlamağa. Deməli əziz izləyicilər, beləcə toyuğumuzu tavamıza tökdük, altını yandırırıq və üzərinə bax belə çıxana kimi su əlavə edirik. Biraz da tökəyin. Bunun içinə biz duz da əlavə edirik ki, pişdikcə duz ona yaxşı daha gözəl tam verəcəkdir. Və qoyuruq, ağzını örtüb qoyuruq ki, yaxşıca pişsin. Beləcə ağzını örtürük. O pişənə kimi isə biz tərəvəzlərimizi doğrayırıq. Deməli əziz izləyicilər, ətimiz pişənə kimi tərəvəzlərimizi doğrayırıq. Kartoşkamızı, böyük kartoşkadır, bir neçə hissəyə bölüb, bax belə. Və belə edirik. Kim istəsə böyük də edə bilər əziz izləyicilər. Belə. Bu şəkildə beləcə edirik kartofumuzu. Üç yerə bölüb və ortadan da təm bölüb, bax belə, burada da 3 yerə bölüb, bax beləcənə bu şəkildə edirik. Və görsədim. Belə kifayətdir. Gördünüz əziz izləyicilər, beləcə kartofumuzu doğradıq. İndi isə keçirik soğanımızı doğramağa. Soğanı isə biz bir neçə hissəyə bölüb, belə bu şəkildə belə xırda-xırda doğrayacağıq. Gördünüz əziz izləyicilər, beləcə soğanımızı da belə xırda-xırda doğrayırıq. Bu soğan pişəndə içində belə deyək də öləcəkdir. Bir neçə hissəyə bölüb bu şəkildə edirik. Artıq tərəvəzlərimiz də belə deyim hazırdır. Ətimizin pişməyini gözləyirik. Deməli əziz izləyicilər, gördüyünüz kimi bax belə artıq ətimiz demək olar ki pişibdir. Kartofumuzu tökürük. Biraz da kartof burada belə deyək yaxşıca pişsin. Həm də biraz suyunu çəksin.
Çünki biraz su buna çox eləmək lazımdır ki, həm çəkilsin əziz izləyicilər, həm də ki, belə deyək də soslu kimi olsun. Bu çox gözəl olur bunda. Belə. Və biraz da bir 5-10 dəqiqə kartof pişəndən sonra soğanını zada əlavə edəcəyik. Ağzını bax beləcə örtürük ki, özü vam xodda pişsin. Da, yəni belə pişsin. Deməli əziz izləyicilər, baxın gördüyünüz kimi belə biraz da kartoşkamız pişəndən sonra üzərinə biraz duz əlavə edirik. Düzdür, duz bulyonuna tökmüşdük, yəni toyuğa. Yenə tökürük. Ondan sonra istiot, qırmızı istiot əlavə edirik. Bax belə, mən biraz acı xoşlayıram. Düzdür, bu da elə acı deyil, biraz şirin fasondur. Qara istiot əlavə edirik. Baxın gördüyünüz kimi qara istiot. İstiotdakı şeydir, yaxşı elə tökürük. Qara istiot. Zövqə görə birəcə pul biber əlavə edirik. Acılıq qatsın. Soğanımızı əlavə edirik. Soğanı belə hər tərəfini yedirik ki, sonra qarışdıracağıq. Soğanımızı da belə etdik. Üzərinə soylu sos, bax beləcə də edirik. Bu çox gözəl tam verir əziz izləyicilər. Bax beləcə nə edirik. Edəndən sonra tomatımızı əlavə edirik. Elə tomat üzərinə əlavə edirik. Qoxusuz vurdu. Belə qəşəng qırmızı çıxsın deyə. Və sonda yağımızı bax beləcə nə qoyuruq ki, üstünə ərisin, buna keçsin. Belə. Və ağzını örtürük əziz izləyicilər. Vam xodda qoyuruq. Öz buğuna pişir və gözləyirik. Deməli əziz izləyicilər, baxın gördüyünüz kimi beləcə hazır oldu. Hazır deyəndə yəni yağımız əridi, ancaq tomat hələ qalıbdır. Bax beləcə edirik ki, hər tərəfinə qəşəng yayılsın. Bəlkə qoxusu indidən bulur. Və yandırımsı çox gözəl tamı olur. O soy ve soslar buna xüsusi tam verir. Belə də gördünüz necə gözəl alındı. Belə edirik ki, biraz da tomat qarışsın, çünki yağ ona özü xüsusi yəni bir yerdə qarışdılar. Və birazca da bir 5-10 dəqiqədə beləcə vam xodda pişir. Ondan sonra hazır olur. Yəni ağzını örtürük, beləcə vam xodda pişir. Deməli əziz izləyicilər, gördüyünüz kimi bax beləcə necə gözəl pişdi, kartoşka ucu aralanır və belə deyək. Artıq altını söndürürük və boş qaba qoyub süfrəyə verə bilərik. İndi qoyub servis edirik. Baxın əziz izləyicilər, artıq yeməyimiz hazırdır. Çox dadlı və gözəl alınır. İnandırım sizə, hazırlayın. Nuşucandan yiyin. Vallah çox gözəl. Yəni belə hələ heç kim pişirməyibdir. Çünki buna soy və sos biz əlavə edirik və o da çox gözəl tam verir. Bu qədər əziz izləyicilər, hər kəsə təşəkkürlər. Kanalımıza abunə olun. Videolarımıza da like qoyun. Çünki biri-birindən gözəl videolar gəlir. Sağ olun əziz izləyicilər, salamat qalın.